Əli Həsənov Aynəsə buna görə bağlatdırdı. Mais Məmmədov. Xəbərə keçməzdən öncə videoyu bəyənməyi və kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz incisə keçək mata. Yaxşı ki, Əli Həsənovu işdən çıxarddılar. Mənim ondan zəhləm gedirdi. Aynəsə təcriclər çox idi. Bu sözləri axtar.az açıqlamasında Aynəs şirkətlər qrupunun prezidentinin müşaviri, aməkdar jurnalist Məhəmmədov, prezidentin sabit köməkçisi Əli Həsanovun adına çəkərkən televizya kanalını ələ keçirə bilmədiyi üçün onu bağlatdırdığı haqqda ANSçi Sevdi Həsanovun açıqlamasına müəsbət bildirərkən deyib. Məhəmmədov bildirib ki, bu yayılan xəbərlər tamamilə həqiqəti əksətdir. O bildirib, o məlumat əhatəlidir və əlavəyə ehtiyac yoxdur. Mən sizə yalnız bircə fakt deyəcəyəm. 4-5 il bundan qabaq biz prezident İlham Əliyevin ilin adamı seçmişdik. Həmin vaxt mükafat təqdim ediləndə bir də saat başlanmışdı. Əli Həsənov da həmin saatı gözə düşmüşdü və onu bəyənmişdi. O 4 dəfə Vahid Musayevə yaxınlaşıb və bildirib ki, məndə belə saat yoxdur. Bu mənim yadımda olub. Yəni həmin saatdan istəyirdi. Təkcə o saatdan yox, çox şey istəyirdi. Əli Həsənov Aines televiziyasına ona görə bağlayıb ki, öz oğluna reklam gətirsin. Həmin vaxt Əli Həsənovun oğlu Xəzər televiziyasına rəhbərlik edirdi. Qeyd edək ki, Əli Həsənovun Aines-i bağlatdırma səbəbi ilə bağlı Sevda Həsənovanın, yəni Böyük Sevda sensasiyon açıqlaması yayılıb. Və sonda kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.